Bildiyiniz kimi 28 may günü münasibətilə növbəti əfv sərəncamının imzalanması gözlənilir. Artıq əfv komissiyasının bir iclası baş tutub, növbəti günlər, həftələr ərzində digər iclasların da keçirilməsi planlaşdırılır və bununla bağlı ictimaiyyətə məlumat verilib. Əfv məsələsi ilə bağlı mövqeyimiz ondan ibarətdir ki, əfv sərəncamı özü-özlüyündə humanist bir akt hesab edilir. Bununla belə həm də məhkumların azadlığa çıxma mexanizmi kimi də qiymətləndirilməlidir. Baxmayaraq ki, əfv sərəncamı ilə digər addımlar da atıla bilər. Məsələn, məhkumluğun götürülməsi ola bilər, cəzanın azaldılması ola bilər, cəzanın daha yüngül cəza ilə əvəz edilməsi ola bilər. Amma bir qayda olaraq əfvin belə deyək, əsas elementini cəza çəkən şəxslərin cəzadan azad edilərək azadlığa buraxılması təşkil edir və mövqe ondan ibarətdir və həm də çağırış ondan ibarətdir ki, deməli, bu mexanizm işə salınırsa ondan mümkün qədər maksimal istifadə edilməlidir. Düşmə meyarlarına cavab verən şəxslərlə yanaşı, biz bilirik ki, uzun illərdir məhkəmə hüquq sistemində mövcud olan problemlərdən biri bu siyasi motivli deməli, işlərlə bağlıdır və çağırış ona yönəlib ki, həmin motivli, həmin siyasi motivli işlər nəticəsində həbs edilərək azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş şəxslər də azadlığa buraxılmalıdır. Örnəyi kimi biz Gəncə işini qeyd edə bilərik, hansı ki 2018-ci ildən davam edir. Nardaran işini qeyd edə bilərik, 2015-ci ildən davam edir. Müəyyən siyasi partiyaların və yaxud da siyasi mövqeyi olan şəxslərin işlərini qeyd edə bilərik və ümidvarıq ki, növbəti əfv sərəncamı bu imkanı əldən verməyəcək və uzun illər problem kimi göstərilən siyasi məhbus problemi öz həllini bir dəfəlik tapacaq.